Biz hal-hazırda Dövlət Dəniz Administrasiyasındayıq və hava şəraitinin kəskin dəyişməsi ilə bağlı olaraq dənizdə olan gəmiləri və ümumiyyətlə dənizdə hərəkətlə bağlı olaraq xəbərdarlıq edilib. Bütün bunlarla bağlı bizi məlumatlandıracaq Dövlət Dəniz Administrasiyasının mətbuat xidməti rəhbəri Tural Müseybov. Tural müəllim, xoş gördük. Gecəniz xeyir. Gecəniz xeyir. Hal-hazırda vəziyyət necədir? Zəhmət olmasa bizə onu tanış edərdik. Ümumiyyətlə, qeyd eləmək istəyirəm ki, sizin də vurğuladığınız kimi, bugün artıq mənim tədbirləri həyata keçirir. Nəinki bugün, yəni qabaq xəbərdarlığı alınan andan etibarən qeyd eləmək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə təhlükəli hidrometeoroloji hadisə haqqında xəbərdarlıq daxil olan andan etibarən artıq bu bir neçə gün öncə baş vermişdi, biz məlumat vermişdik. Gəmi sahibləri, liman kapitanları, liman nəzarət xidmətçilərinə artıq biz məlumat vermişdik, müvafiq tədbirlərin görülməsi və xidmətin gücləndirilməsi ilə bağlı. Artıq qeyd olunan hava şəraiti müşahidə olunmaqdadır və zamanında atılan addım və görülən düzgün tədbirlər nəticəsində hal-hazırda Azərbaycan ərazi sularında dəniz yükünün təhlükəsizliyi ilə bağlı heç bir problem yaşanmır. Gəmilər biz bayaq da vurğulamışdıq bir qədər öncə. Bir daha da demək istəyirəm ki, 30-dan artıq gəmi lövbər sığınacağına yerləşdirilib və onların lövbər sığınacağında durması radarlar vasitəsilə müşahidə olunur və mən istəyirsinizsə yaxınlaşa bilərik bizim vəziyyəti izləyəm. Bəli, vəziyyət gördüyünüz kimi belə müşahidə olunur və iş gedir, vasitəsiz xidmət gedir, istənilən saatda, yəni günün istənilən saatında yaxınlaşıb görə bilərsiniz. Yəni yuxarıda monitorlarda gördüyünüz kimi, məsələn, görürsüz, orada artıq lövbərlər də görsənir. Bu lövbər sığınacağında yerləşdirilən gəmilərdir hal-hazırda və orada belə bir məqam var, diqqətinizə çatdırmaq istəyirəm. Lövbər sığınacağında yerləşdirilən gəmilərin lövbərdə dayanması o gəmilər arasında belə deyək ki, təhlükəsiz bir zona hesab olunan o ara məsafəsidir. Daha dolğun desək, o təhlükəsiz bir ərazidə saxlanılır ki, külək istənilən halda güclü külək var. Və əgər o müəyyən olunan radiusdan kənara çıxdırma anı olanda artıq Dövlət Dəniz Agentliyinin Milli Mərkəzi tərəfindən dərhal kapitan məlumatlandırılır və o gəminin də təhlükəsizliyi təmin edilir. Baxmayaraq ki, lövbər sığınacağında yerləşdirilir. Yəni onların da durma prosesi tam olaraq nəzarətdədir. Lövbər sığınacağına yerləşdirilən gəmilər belə tam təhlükəsiz olsun. Bundan əlavə demək istəyirəm ki, hal-hazırda Azərbaycan ərazi sularında 2 xarici bayraq altında olan gəmi var ki, hərəkətdədir bu dəqiqə. Və onların da təhlükəsiz olaraq hərəkəti bizim Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin təcrübəli kapitanları tərəfindən idarə olunmaqdadır bu dəqiqə və onların da lövbər sığınacağının yerləşdirilməsi təmin ediləcək hal-hazırda o proses gedir. Və bir məsələni də qeyd eləmək istəyirəm bundan əlavə, bu dəqiqə bizdə olan məlumat dənizdə, açıq dənizdə dalğanın hündürlüyü artıq 9 metrə çatıb, küləyin sürəti də şiddətlənibdir. Bundan əlavə demək istəyirəm ki, bildiyiniz kimi biz məlumat əldə edən kimi dənizdə neft-qaz platformalarına aid olduğu qurumlar da məlumatlandırılıb və neft-qaz platformalarının ətrafında belə deyək də xüsusi gəmilər var və o gəmilər növbə çəkən gəmilərdir. O növbə çəkən gəmilərin fəaliyyəti burada davam edir, növbədə dayanıblar. Öz xidmətini artıq başa vurub yeni xidmətə davam eləmək üçün o gəmilər hansılar ki, artıq xidmətini dəyişib, o növbə çəkən gəmilərin də hansı ki, artıq xidmətindən çəkilib, onların da növbə sığınacaqlarının yerləşdirilməsi təmin edilib artıq. Amma hal-hazırda digərdə növbə çəkən gəmilər neft-qaz platformalar ətrafında dayanır və onlar da müşahidə altındadır, nəzarətdə saxlanılır. Mən istəyərdim ki, hal-hazırda hərəkətdə olan gəmilərin biri ilə bəli, əlaqə saxlayaq və orada dalğanın hündürlüyü və havanın vəziyyətinə bağlı öyrənə bilərik. Buyurun. Bakı tərəf kontrol. Salam əleyküm. Deməli, siz hal-hazırda gəmilərin hərəkətini izləyirsiniz və məlumat bildirirsiniz. Hal-hazırdakı olan vəziyyət? Hal-hazırda olan vəziyyət demək, nefti qaz 62 gəmisidir. Neftdaşlarının ərazisində üzür. İndi onlarla əlaqə saxlayacaq. Nefti qaz 62 Bakı tərəf kontrol. Nefti qaz 62 Bakı tərəf kontrol. Bakı tərəf kontrol, nefti qaz 62. Nefti qaz 62, hər vaxtınız xeyir. Hal-hazırda olduğunuz rayonda küləyin sürətin, istiqamətin və dalğanın hündürlüyünü deyərdiniz. Qəbul oldu nefti qazı 62, Bakı tərəf kontrol. Əlaqəyə gedir.
Gördüyünüz kimi qəbul oldu nefti qaz 62 qəbul. Təşəkkür edirəm. Gördüyünüz kimi hal hazırda. Bu biraz təhlükəsiz yerə gəlib deyəsən 8 metr göstərir. Çünki əslində yüksək 9 metr. Yüksək bəlgənə deyirəm. Bəzi ərazilərdə 8 metr olan dalğanın hündürlüyü olan ərazilər də var və bu dəqiqə əlaqə saxlanma yeri 8 metrdir. Bir çox digər istiqamətlərdə 9 metr və daha çox hətta gözlənilən yerlər var. Çünki bildiyiniz kimi hava proqnozunda qeyd olunmuşdur ki, küləyin sürəti 38 metr saniyədən 40 metr saniyəyə qədər şiddətlənəcək və o proses də gedir və bütün bunların yenidən təhlükəsini təmin etmək məqsədi ilə artıq lazımi tədbirlər, bütün işlər görüb. Gördüyünüz kimi iş prosesi bu belə davam edir və hava proqnozu ilə bağlı sizin məlumatınız. Sizin qurum belədir ki, bir gündə bir neçə dəfə alır. Bəli, bəli, bəli. Məlumatı nəzərə çatdırmaq. Gördüyünüz kimi hal-hazırda hava proqnozunun gedişatı, əldəliyi da belə varsa, gördüyünüz kimi qırmızı rənglə göndərilibdir. Rüksüz təhlükəli meteoroloji hadisə haqqında xəbərdarlıqdan söhbət gedir. Bəli, bəli. Bu fırtına xəbərdarlığı əldə edilən an dərhal gəmilərə ötürülür, lazım məlumatlar verir. Amma nəzərə çatdırmaq istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə gün ərzində 7 dəfə, 3 dildə hava proqnozu daxil olur və hava proqnozu əldə edilən andan dərhal ötürülür və şübhəsiz ki, yenə deyirəm, bir gün ərzində artıq 2 dəfə və yaxud da 2 dəfə ərzində fırtına xəbərdarlığı daxil olarsa, o da dərhal gəmilərə məlumatlandırılır ki və zamanında tədbirlər görülsün. Və bütün atılan addımlar, qeyd eləmək istəyirəm ki, dənizçilərimizin və gəmilərin təhlükəsini təmin etməkdən ibarətdir və bugünə qədər həyata keçirilən doğru, düzgün addımların nəticəsində hal-hazırda bildiyiniz kimi heç bir problem yaşanmıyor. Və xüsusi olaraq vurgulamaq istəyirəm ki, Azərbaycan Respublikasının sahil boyu ərazilərində naviqasiya və rabitə stansiyaları tam işləyə vəziyyətdədir. Biz onu sizə göstərə bilərik. Hal-hazırda bütün o stansiyalar yuxarıda gördüyünüz kimi, bəli, o kameralarda biz həmin stansiyaların müşahidə altında saxlayırıq. Onu da biləsiniz, onu göstərdim. Və bundan əlavə demək istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin tərəfindən ərazisində olan, xidməti ərazisində olan bütün ən son avadanlıqlar vasitəsilə müşahidələr gücləndirilibdir. Azərbaycan ərazi sularında dəniz üzgüçülüyünün təhlükəsinin təmin edilməsi, eyni zamanda Azərbaycanın üzmə qaydalarına riayət edilməsi yüksək səviyyədə həyata keçirilməkdədir və fasiləsiz xidmət həyata keçirilir. Mətbuat üçün də istənilən anda yaxınlaşıb şahid ola bilərlər. Bütün məlumatlar gedişə tam olaraq şəffaf olaraq məlumat çatdırılır. Bəli, bunu elə yəni şahid olaraq biz artıq gecə artıq 4-ün təqribən saat orada göstərilir. Bəli, 3:28-dir və təqribən görsənir ki, gün istənilən vaxtı bizə məlumatlar verməyə hazırdılar. Və bir daha xatırladım ki, hava şəraitinin kəskin dəyişməsi ilə bağlı olaraq Dövlət Dəniz Administrasiyasından birbaşa olaraq sizə dənizdəki vəziyyətlə bağlı məlumatları çatdırdıq.